Sabiq keçmiş təhsil nazirimiz Misir Mərdanovda maraqlı fikirlər yürüdü. Orta məktəblərdə, universitetlərdə liftlər yığışdırılmalıdır. Ay Misir müəllim, güya bu liftlər normal işləyir. Hadisədən sonra o Niyanla oğlanı belə yaxın, nə bilim, məhrəm münasibətindən sonra hamı münasibət bildirir ki, liftlər belə olmalıdır, elə olmalıdır. Azərbaycanda orta məktəblərdə, universitetlərdə liftlər yığışdırılmalıdır. Bu fikirləri təhsil naziri, Azərbaycan Elmlər Akademiyası Riyaziyyat və Mexanika İnstitutunun direktoru Profesor Misir Mərdanov bildirib. O qeyd edib ki, təhsil məsələlərində yalnız müəllimlər liftdən istifadə etməlidir. Misir müəllim, o qədər əlillər var, o qədər ayağında, nə bilim, qolunda, ürəyində problem olan tələbələr var ki, onlar qəbul olunub, amma xəstədirlər. Elələr var ki, birinci qrup əlildir, bəs onlar nə ilə çıxıb düşdü? Təhsil məsələlərində birdən-birə liftin qabağına 5000 adam yığılır. Həmin adamlara, adamların da deyək ki, dərsə eyni vaxtda başlayan lift qoyulanda da elə nəzərə tutulmalıdır ki, bu 5000 adam ora sığa bilsin. Məsələn, Rusiyada Moskva Dövlət Universitetlərinin 30-dan çox mərtəbəsi var. Bizim təhsil məsələlərinin hansında elə lift var. Heç birində tarixən Azərbaycanda məktəblər hamısı 3 mərtəbəli olub. Amma indi ona görə lift olmayıb ki, tələbələr bir-birini əzməsinlər. Ona görə artıq bildim ki, Misir müəllim niyə görə bu fikri ictimailəşdirib. Ona görə də fikrimdə qalıram. Liftlər yığışılmalıdır. Bu həm də tələbələr üçün idmandır. Müəllimlər liftdən istifadə edə bilər. Hansısa universitetə gedəndə mənim kimi adam 20 dəqiqə liftin qarşısında gözləyirəm. Belə olmaz, Misir Mərdanov deyib. Misir müəllim, siz təhsildən, nə bilim, mən düşünürəm ki, sizin etdiklərinizi heç kim etmədi, yaxşı mənada. Mən düşünürəm, sizi kimi təhsil naziri bizə lazımdır. Təhsilimiz uçurumun kənarındadır, Müsir müəllim. Düzdür, bu, mən indi bildim ki, nəyə görə? Çünki bizim doğrudan da institutlar, universitetlər 2-3 mərtəbəlidir. Artıq ona liftin olması ehtiyac yoxdur. Tələbələr də ki, tənbəllikdən liftin qarşısında bir sıxılığı yaradır. Misir müəllim də gəlib o liftlə qalxsın, liftdə yeri olmayıb. Yəqin belə bir hadisə olub. Məndən bu qədər. Sara Səfra Bahadırdan.